Maraqlı məlumatımız var, xüsusilə xanımlarımız ekran qarşısına biraz da yaxın əyləşin. Məhz sizlər üçün maraqlı bir tədbir başlayır. Bəli, belə tədbirlər ümumiyyətlə tez-tez keçirilir. Azərbaycanda, Azərbaycanın hər yerində, xüsusilə də Bakı şəhərində xanımlarımızın əl işlərinin, orada əlbəttə ki, bəylərin də əl işləri sərgilənir. Mən çox iştirak edirəm belə sərgilərdə. Xeyriyyə məqsədi ilə keçirilir və tanışlıq məqsədi ilə, bəli. Amma əlbəttə daha çox xanımlar burada bu tədbirlərdə üstünlük təşkil edir. Belə tədbirlərdən biri də Baku Marriott Boulevard Hotel'də keçirilib. İz inamlı və zərif qadınlar birliyi tərəfindən qadın sahibkarların The Mayfair by İz adlı yarmarkası keçirilib. Əməkdaşımız Nərmin Qocayeva da bir xanım olaraq iştirak edib. Təbii ki, birinci növbədə bizim əməkdaş olaraq orada maraqlı görüntüləri əldə edib və süjet hazırlayıb. Onun izləyək görə. Gözü ilə biz də sərgini gəzək. Bəli. Baku Marriott Boulevard Hotel'də İz İnamlı və Zərif Qadınlar Birliyi tərəfindən qadın sahibkarların The Mayfair by İz adlı yarmarkası keçirilib. Marriott Boulevard Otelində böyük bir yarmarkamız keçirilir. Qadın sahibkarlara həsr olunub. Artıq 100-dən artıq xanım bu günləri bizləndir. Bizim amalımız, missiyamız ondan ibarətdir ki, bu xanımlara nümayiş etdirsinlər öz gözəl əl işlərini. Bu, İz İnamlı və Zərif Qadınlar Birliyinin təşkil etdiyi sadəcə 4-cü yarmarkadır. Layihədə iştirak edən xanımların özlərini ifadə etməsinə, yeni tərəfdaşlar və dostlar qazanmasına, işlərini geniş auditoriyaya təqdim etməsinə kömək edir. Bu tədbir əslində inamlı və zərif xanımların birləşdiyi bir tədbirdir. Azərbaycan xanımları çox zəhmətkeşdilər, zövqlüdürlər. Tədbirdə eyni zamanda kulinariya və yaradıcı masterklasslar, məşhur insanlarla görüşlər də təşkil edilib. Burada biz İz Community, Rena xanımın təşkilatçılığı ilə hazırlanan bu cür sərgi yarmarkasında iştirak edirik və biz üz kursumuzun, tələbələrimizin, xanımlarımızın əl işlərini sərgiyə çıxardıb və təqdimatını edirik. Yarmarkada əl işlərindən ibarət oyuncaqlar, bijuteriyalar, şamlar, toxunma əşyalar və bir sıra müxtəlif məhsullar da təqdim olunub. Layihənin keçirilməsində əsas məqsəd Azərbaycan qadınlarının bizneslərinin inkişafına dəstək olaraq özlərinə inanmaqda və faydalı əlaqələr yaratmaqda kömək etməkdir. Nərmin Qocayeva, Elvira Səfərli, Zaur Həşimov, Səhər Çağı.